Bir nəfərin ölümü, digərinin xəsarət alması ilə nəticələnən avtoqəza törətməkdə təqsirləndirilən Arzum 9999 ləqəbli tiktoker İlduzə Hacıyevanın barəsindəki cinayət işi üzrə məhkəmə prosesi davam edir. Xəzər rayon məhkəməsində keçirilən iclasda ilk olaraq zərər çəkmiş tərəfin müdafiəçisi məhkəməyə vəsatət verib. Vəsatətdə göstərilib ki, təqsirləndirilən şəxs İlduzə Hacıyeva sola dönmə əməliyyatı apararkən xəbərdarlıq işığından istifadə etməyib. Bu məsələ tərəflər arasında mübahisə yaratdığından hadisənin görüntülərinə yenidən baxış keçirilib. Məlum olub ki, dönmə işığından istifadə edilib. Daha sonra Arzum ləqəbli tiktokerin vəkili Fərid Həsənov məhkəməyə bir neçə vəsatət təqdim edib. Vəkil məhkəmədən hadisə yerinə baxış zamanı tətbiq olunmuş qəza ərizəsinin sxeminin sübutlar siyahısından çıxarılmasını xahiş edib. Eyni zamanda hadisə ilə bağlı avtotexniki, trassoloji ekspertiza rəylərini verən ekspertlərin və işi aparan müstəntiqin məhkəmə prosesinə çağırılaraq ifadə vermələrinə dair vəsatətlə çıxış edib. Dövlət ittihamçısı Nərmin Tahirzadə vəsatətlərə münasibət bildirərək ekspertlərin məhkəməyə çağırılmamasını, lakin ibtidai istintaqa aparan müstəntiqin ifadə üçün dəvət olunmasını məqsədə uyğun hesab edib. Məhkəmə qısa müşavirədən sonra ekspertlərin ifadə verməsi ilə vəsatətləri təmin etməyib. Müstəntiqin məhkəməyə çağırılaraq dindirilməsinə dair vəsatəti isə təmin edib. Prosesdə mərhumun atası, zərər çəkmiş şəxsin hüquqi varisinin səhhətində problem olduğu üçün hüquqi varisliyin qızına verilməsi məsələsinə toxunulub. Bildirilib ki, etibarnamə veriləndən sonra onun hüquqi varisliyi təmin ediləcək. Məhkəmənin növbəti icrası iyunun 11-nə təyin edilib. Qeyd edək ki, hadisə 2025-ci ilin iyununda paytaxtın Xəzər rayonu Mərdəkan qəsəbəsində qeydə alınıb. Qəza nəticəsində bir nəfər ölüb, digəri isə xəsarət alıb. Xatırladaq ki, istintaq zamanı blogerin barəsində həbslə bağlı olmayan qəti imkan tədbiri seçilib. Arzum ləqəbli tiktokerə qarşı cinayət məcəlləsinin 236.2 və 264-cü maddələri ilə ittiham irəli sürülüb.